Bir uçak zirveye, bir dağa döndü. Ucalıp göylere, bayrağa döndü. Torpaktan yarandım, torpağa döndü. Torpak hatirine ağlamanın. Ağla aziz anam, özünü ağla. Yollarda koydum gözünü ağla. Derdinden bükülen dizini ağla. Bu şehit balanı ağlama. Çekme ahından dünya otlar, gözünün yaşından ruh mislar. Ayak kenardan balam boylar, sen oğut balamın ağlamana. Allah aziz anam, özünü ağla. Yollarda koydum gözünü ağla. Ey derdinden bükülen dizini ağla. Bu şehit balanı ağlama. Uçak zirveye, bir dağa döndü. Ucalıp göylere, bayrağa döndü. Torpaktan yarandım, torpağa döndü. Torpak hatirine ağlamanın. Ağla aziz anam, özünü ağla. Yollarda koydum gözünü ağla. Derdinden bükülen dizini ağla. Bu şehit balanı ağlama.
gülme ahından dünya otlar gözünün yaşından ruh mislar ayak kenardan balam boylar sen unut balamı ağlama. Ağla əziz anam, özünü ağla. Yollarda qoydum gözünü ağla. Ey dərdindən bükülən dizini ağla. İnşallah, inşallah. Sizin sinifiniz mənə çox doğmadır, çox. Bunlar balaca uşaq idi, siz hamınız yəqin ki xatırlayırsınız, biz ilk dəfə tanış olanda. İndi maşallah böyümüsünüz, Allah qoysa səsiniz hər birinizin ayrı-ayrı ali məktəblərdən gəlsin. İnşallah. Çox sağ olun. Var olun. Salam, əziz uşaqlar, hörmətli müəllimlər, vətənimizin qonaqları. Vətən müharibəsində torpaqlarımızı erməni işğalçılarından azad edəcək. Tarixin bütün səhifələrində
vətənci yağlardan mədişlə qoruyan torpaqlarını azadlıq uğrunda cəsarətlə döyüşən qəhrəmən zədamızın haqq savaşı zəfərlə başlayacaqlar. Azərbaycanımızı azad edərək illər boyu bu yolda, bu amal uğrunda şəhid olan bütün yoldaşlarımızın ruhunda yadır. Şəhidlər, siz ölümlə, siz qanla qorxmadınız. Şəhidlər, çətin anda siz canla qorxmadınız. Şəhidlər, qəlbinizdə qərar tutmadınız. Şəhidlər deyiləndə dağda daş qanlayır. Şəhidlər deyiləndə sinlər sular qanlayır. Şəhidlər ana yurdun qüruru iftiharı. Vətən müharibəsində torpaqlarımızı erməni işğalçılarından azad edərkən şəhidlik zirvəsinə ucalan igid dənizli döyüşçülərdən biri də Əfqan Axundovdur. Hər bir azərbaycanlı kimi onun da ən böyük arzusu ölkəmizin ərazi bütövlüyünün təmin olunması, üzrəncə bayrağımızın yağı tapdağı altında olan bütün əzəli torpaqlarımızda dalğalanması idi. Vətən sevgisi ilə döyünən ürəyinin üstündə də üç rəngli bayrağımızı gəzdirirmiş ki, qalalar qalası Şuşada özü satacaq. Axundov Əfqan Hüseynoğlu 2000-ci il fevralın 16-sında Səlyan rayonunda anadan olub. 2015-ci ildə Səlyan şəhər 1 saylı humanitar məktəbin 9-cu sinifini bitirərək Dənizçilik kollecinə daxil olub. Əfqan həyatı sevib, dostcanlı, qohumcanlı olub. Mübarək olsun. 2020-ci ildə müddətli hərbi xidmətə çağırılıb. Əsgər yoldaşları və zabitlər arasında cəsarəti və qorxmazlığı ilə dərin hörmət qazanıb. Əsgər Əfqan Axundov rəşadətli ordumuzun sözlə başa düşməyən, işğal altında saxladığı torpaqlarımızdan öz xoşu ilə çıxmayan düşmənin üzərinə bir gün zəfər yürüyüşlə çıxacaq dərdini idi. Bu yürüyüşün onun xidmət dövrünə təsadüf etməsi isə iki qat ürəyincə olub. Cəbhə xəttində həqiqi hərbi xidmət etdiyindən 2020-ci il sentyabrın 27-sindən başlayan vətən müharibəsinin ilk günündən döyüşə atılıb və xain qoşunlarımızı əzəli torpaqlarımızdan qaçmağa məcbur edən neçə-neçə əməliyyatlardan şücaəti ilə fərqlənib. Oktyabrın 16-sında Suqovşan uğrunda gedən qızğın döyüşlərin birində şəhidlik zirvəsinə ucalıb. Lakin bir müddət nəşrini düşmənin fasiləsiz atəşi altında saxladığı mövqədən çıxarmaq mümkün olmayıb. Uğrunda canından keçdiyi torpağa Oktyabrın 29 tapşırılıb. Vətən sağ olsun. Vətən sağ olsun. Əfqan deyirdi ki, qaydanda göstərdiyi şücaətə görə hamı onu ayaq üstə qarşılayacaq. Elə də oldu. Müqəddəs üç rəngli bayrağımıza büçülü tabutu gələndə ehtiramla bütün şəhər ayaq üstə idi. La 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 la
Özü hər kəsdən çox inandığı böyük qələbə sevincini yaşaya bilməsə də, ruhu şaddır. Çünki çiğin-çiğinə vuruşduğu silahdaşları ən böyük arzusunu yerinə yetirdilər. Şuşada, Cəbrayılda, Kəlbəcərdə, Laçında müstəqil Azərbaycan bayrağı dalğalanır. Cənab Ali Başkomandır, biz söz veririk ki, bütün işğal olunmuş torpaqlarımızda üçrəngli bayrağımız dalğalanır. Cənab Ali Başkomandır, sizin rəhbərliyiniz altında Şuşa şəhəri işğaldan azad edir. Möhtərəm prezident, Cənab Ali Başkomandır, Azərbaycan Respublikasının dövlət bayrağı Kəlbəcər şəhərində dalğalanmaqdadır. Yaşasın Azərbaycan ordusu. Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Qarabağ Əfqan Axundov ölkəmizə ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüşlərdə göstərdiyi igidliyə və şücaətə görə Azərbaycan prezidenti İlham Əliyevin sərəncamları ilə ölümündən sonra vətən uğrunda cəsur döyüşçü və su qovşan azad olmasına görə medalları ilə təltif olunur. Şəhidin gəlir, başını dik tut ağlama, qara geyiyasını tut, ürəyini çox dağlama. Balasından ayrı düşür, qan içində əzab çəkir, onu bərk-bərk bıçaqlama. Evinin çırağı sönür. Şəhidləri yaşatmarıq. Biz məcburuq ki, tədbirlərimizi eləyək. Uşaqlar, nəsillər dəyişdikcə şəhidlərimiz unudulmur, unudulmasın. Yəni, vətənpərvərlik sizin uşaqlara aşılamağa çalışırıq. Bu günləri burada Uğur Yolu TV Az Sakin Təhsilçisi 15 kitab müəllifə
Azərbaycan Yazıçılar Birliyinin Süraziyə Kamilqızı iştirak edir. Onun təşəbbüsü ilə yığılmışıq. Fərqanə müəllimə təşəkkür edirəm. Sinfinin adını daşıdığı Əfqanı həmişə bütün tədbirlərini edib, həmişə əlaqə saxlayıb, valideynlə, uşaqlar dəfələrlə evlərini ziyarət edib, şəhərlər xəyabanı ziyarət edib, sinif uşaqları, yəni o vətənpərvərlik hissi ilə böyüyən uşaqlardılar. Uşaqlara da təşəkkür edirəm. Düzdür, biz Rasiyyə xanımla bir dəfə görüşməyi planladıq. Təəssüflər olsun ki, xəstəliklər dövrü ilə əlaqədar alınmadı. Vüsal Səfarovun kitabı ilə bağlı. Qismət bu günə imiş, sizə təşəkkür edirəm elimiz adından. Çünki şəhidləri siz də, biz bu yolla, siz kitab yazmaqla yaşadırsınız. Onlar bizim həmişə yaşarlarımızdır. Elimizin günümüzün üstündə qara yerləri əsməsin, vətən tövrüyü həmişə doğrulsun. Daha heç vaxt şəhid anaları olmasın. Biz xəbərlər eşitməyək. Həmişə bayraqlarımız uzalarda sürələrsin. Dalvalansın, bu sözlərlərində dalvalansın. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Birinci Qarabağ müharibəsindən fərqi yox, indiyə qədər. Bütün şəhidlər bizim qardaşlarımızdır, baş tacımızdır. Onların anaların hamısının qarşısında baş əyirik. Allah onlara səbr versin. Buyurun, tədbirimiz davam edir. Gönlələr sütundur bir məşamımda, həncəsin yadında şən ola bildin. Güllələr susturan gülüşünləsən, həncəsin çönündə göz sala bildin. Nur üzrü şəhidin rahat uyuya, vətənin azaddır, torbağın azad. Qanınla yağıdan təmizlədiyin, basmaz torbağına bir dəyə bayraq. Hər bir gələn şəhidin haqqı var boynumuzda, onlara borclu olan bir can var boynumuzda. Gələk biz bu olan kulağımızda elimizdə, əgər biz də unutsaq, dövrəm olunmuş var. Bu yaran yosu verən zaman olunmuşda. İndi isə mübarək təsirində məşələrimizin şagirdini Ulan Murat Ekim pasına dinləyək. Tağda İlva ilə 8-ci sinir şagirdi Murat Ekim. Şəhid qardaşları,
Hamınızı xoş gördük. Mən üçün burada danışmaq çox çətindir. Həqiqətən də mən bu sinifin götürəndə, Əfqan Axundovun adını bu sinifə verəndə o qədər, necə deyim, kədər hissi keçirdim. Həqiqətən də Əfqan da mənim bir balamdır. Mən onu heç bu şagirdlərimlə, balalarımla, evlanlarımla ayırmıram. Həmişə Xoşdur xanımla danışanda da həmişə deyirəm, Xoşdur xanım, Əfqan da mənim bir evladımdır. Biz bugün öz canını vətən uğrunda qurban vermiş Şəhid Axundov Əfqan Hüseyin oğlunun şərəfinə 8-ci 5 sinifinin hazırladığı tədbirə yığışmışam. Şəhid dedikdə yüksək amal, məsləş, əqidə, yurt, vətən, din və ya inanc uğrunda ölər, canını fəda edən şəxs nəzərdə tutulur. Şəhid Əfqan Axundov da belə şəxslərdən biri olmuşdur. Biz bir Azərbaycanlı olaraq şəhidlərimizlə fəxr edirik. Mən bir müəllim kimi bütün şəhidlərimizlə, o cümlədən Şəhid Əfqan Axundovla fəxr edirəm. Qazilərimizlə, orada buluşan bütün əsgər balalarımızla həmişə fəxr etmişik. Fəxrlə danışıram həmişə şəhidlərimizin adı gələndə, oğullarımızın öz canlarını qurban vermiş, sipər eləmiş evladlarımızın adı çəkiləndə mən həmişə fəxr edirəm ki, həqiqətən biz Azərbaycanlıyıq. Bir müəllim kimi bütün şəhidlərimizi o cümlədən Şəhid Əfqan Axundovla fəxr edirəm ki, Şəhid Əfqan Axundovun adı mənim rəhbərlik etdiyim sinifə verilib. Mən fəxr edirəm ki, belə bir sinifin rəhbəriyəm. Söz verdim ki, şagirdlərimlə bərabər həmişə şəhidimiz Əfqan Axundovun xatirəsi əbədi yaşayacaq. Həqiqətən də belədir. Mən şagirdlərim indi özünüz də görürsünüz, vətənpərvər şagirdlərdir. Şəhidlərimizin ruhunu həmişə yadda salırlar, xatirəsini uzaq tuturlar. Həmişə Xoşdur xanımın adı gələndə uşaqlar tir-tir əsir, gözlərindəki yaş dayanmır. Həqiqətən, eşidəndə videonu da görəcəksiniz ki, Xoşdur xanımı qarşılayanda uşaqların gözlərindəki kədəri. Necə deyim, Axundovun xatirəsi əbədləşəcək, heç vaxt yaddan çıxarılmayacaq. Mən və rəhbərlik etdiyim sinif şəhidlərimiz qarşısında, sinifin şəhidlərimiz qarşısında baş əyirik, onların xatirəsi həmişə yad ediləcək. 8-1 sinifi Şəhid Əfqan Axundovla layiq şagirdlər olacaqları və bu adı həmişə uca tutacaqlar. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Şəhid anası, şəhid ailəsi, sizin qarşınızda baş əyirəm. Bütün şəhidlərimizi, bütün sinifimlə bərabər şəhid anaları qarşınızda baş əyirəm. Şəhid bacıları, qazilərimiz qarşınızda baş əyirəm. Sağ olun. Dinləməliyik. Düşün bir az. Millərin son nəfəsiyə, bu gün torpaqda yatan həmin şəhidin səsiyə. Unutmayın, unutmayın bizi bir an, keçsə də çox uzun zaman, düşməni dirədən aman, o ordunun mərd kəsiyə. Bu gün torpaqda yatan həmin şəhidin səsiyə. Məni bilənlərdən soruş, məni bilənlərdən soruş, cəsarəsi o məhduruş, kimsə bizim olmuş o hərbin xatirəsiyə. Bugün torpaqda yatan həmin şəhidin səsiyə. Mən yetim qalan uşağım, mən yetim qalan uşağım, mən odu sönmüş ocağım, mən namusub Qarabağım, şah babamın nəvəsiyə. Bugün torpaqda yatan həmin şəhidin səsiyə, həmin şəhidin səsiyə. Rahat yat, məzarda şəhid qardaşım. Qisasın alındı xain düşməkdən. Hər bir kəs önündə əyərək başı, yürurla danışır, icidir səndən. Sən bizim fəxrimiz, yürurumuzsan. Kimlər seçmədi ki, sənsin sən yolu. Sən dedin can doğdu canımızdan. Sən ey Əfqan Hüseyin oğlu. Ucaldın mən böyük mərtəbəyə sən, ucaq yaradanın öz dərgahında. Söylədin son dəfə nəfəs verərkən, bayramın yüksəlsin Qarabağından.
bacının üzündən fəxarətsin, ananın gözündən boylanıb durur. Biz də yaşayırıq hər ikisi, şəhidim məzarın nurla görür. Hər bir kəs baş əyilir ruhun önündə, düşmənin önündə keçinməz səddir. Şəhidlər diridir Allahın önündə, ucaldın Allah sən, Əfqan. Bilirəm, heç zaman şəhidlər ölməz. Şəhidlik torpaqlar vətən deyildir. Şəhidi olan bir vətən bölünməz, şəhidsiz bir ölkə vətən deyildir. Vətən yolunda oğlu böyüdür, düşmənə meydan oxuyan, zəfakir, dərin, cəsarətli anadır Azərbaycan qadına. Sözü şəhidimizin anası Xoşçun xanıma verir. Hər birinizi salamlayıram. Bugün bu tədbirdə iştirak edəyəm. Ən birinci şəhid analarım, bacılarım, qazilərim, hər biriniz xoş gəlmişsiniz. Məktəbin kollektivinə öz dərin təşəkkürümü bildirəm. Fərqanə müəllimə, xüsusən sizə, sizin sinifinizə, sizin bu körpə evlatlarınıza. Mən bu uşaqlarla tanış olanda, bu uşaqlar 4-cü sinifdə oxuyurdular. Çox körpə idilər. Amma körpə də olsalar, bu uşaqlar məni tanıyan günündən o qədər həssas olublar bu uşaqlar. O qədər məni görəndə, mən istər-istəmir bunların gözündə yaş görməyə bilmirəm. İndi maşallah böyüyüblər. Yenə də həmin sima bu uşaqların üzərindədir. Valla, mən bu sinifi o qədər öyrəşmişəm. Doğmadı bu sinif mənim için. Bu uşaqlar mənim gözümün qabağında böyüyüblər, çox doğmadılar. Hər günüzə, əz uşaqlar, can sağlığı arzulayıram. İnşallah siz sinifinizin adı verilən şəhidə, Əfqana layiqli uşaqlar olasınız. Onun kimi qəhrəman bölgəsiniz. Onun kimi güləriniz olasınız, böyüklə böyük, kiçiklə kiçik olasınız. Savadlı olasınız. Yəni, Əfqan da çox savadlı idi. Amma ömrünüzü, Əfqan kimi ömür arzulabıram sizə. Qoyun sizin həyatda uğurlarınız daha çox olsun. Həmişə də fəxirlə deyərsiniz, adınız ucalardan gəlsin və həmişə də fəxirlə deyərsiniz ki, mən Əfqan adına sinifdə oxumuşam, şəhid Əfqan adına. Mən bütün şəhidlərinin qarşısında baş əyirəm. Bir ana da olsam, mən şəhidlərimə borcluyam. Bu günlərin bu həyatda ayaq üstə dayanmışıqsa, bugün biz balaca bir tədbirə yığılmışıqsa, bugün bu bizim şəhidlərimizin sayəsindədir. Mən burdan Raziyə xanıma öz dərin təşəkkürümü bildirirəm. Çox sağ olun Raziyə xanım. Artıq 4 ildir Raziyə xanım bizim yanımızdadır. Artıq o qədər Raziyə xanım salyanımıza gəlib gedib ki, valla, mən deyəcəm Raziyə xanım, sizi tanımayan tək-tək adamdır. Siz həmişə bizim yanımızdasınız, sizin qələminiz iti olsun, zeyniniz açıq olsun. Zəhmət çəkirsiniz, durur gəlirsiniz, gözəl, qiymətli vaxtınızı ayırırsınız şəhidlərinizə. Əziyyət çəkirsiniz, kitablar, jurnallar çap edirsiniz. Mən həmişə deyirəm ki, şəhidlərin tanınmağında bir məktəb böyük rol oynayır, bir də jurnalistlərimizin rolu böyükdür. Çünki bunlar yazırlar, tarix yazırlar, həmin bu kitablar sabah biz ölüb gedəcək, amma o kitablar yaşayacaq. Bir də məktəbi mən ona görə deyəm ki, müəllimlər o qədər uşaqları çox gözəl aşılayırlar, bu şəhidlik hissi mutlamaq. Biz özümüz də orta məktəbdə oxuyanda 90-cı illərin şəhidləri var idi. Biz artıq şəhid anlayışı biz üçün var idi, biz bilirdik. Yəni bizim yaşımız o dövrə təsadüf edir, biz bilirdik. Amma bugünkü uşaqlar qədər biz bu şəhid anlayışı bu qədər dərk eləmirdik. Həqiqətən də belədir bu. Ki biz bu uşaqlar qədər dərk eləmirdik. Yəni bugün körpə uşaq o qədər şəhidə aid şeir deyəndə duyğulanır, o qədər həssas deyir o şeiri ki, istər-istəməz dayana bilmirsən. Bu günləri mən burada öz analarımı görürəm yanımda.
Sizə öz təşəkkürümü bildirirəm. Allahdan qoy bizlərə səbir versin. Valla, nə qədər görürük ki, uşaqlar bu cür əziyyət çəkiblər, zəhmət çəkiblər. Çox sağ ol, Gülay qızım. Sən həmişə Əfqancı hazırladığın o videolar çox gözəl olur, təsir edici olur. Amma nə qədər təsirlənsən də, yenə də qəlbimin harcadığı bir dərinliyində fəxr hissim var. Qürur hissim var ki, bu günləri sən öz qiymətli vaxtı ayırmışsan, həmin o videonu hazırlamışsan. Çox sağ ol qızım, qoy sənin uğurların bol olsun. İnşallah sənin gələcəkdə o qədər yüksək işlərin olsun ki, və həmişə də, mən bu sözü sənə deyirəm, həmişə də fəxrindən deyəsən ki, mən ilk işimə Şəhid Əfqanın videosunu hazırlamaqla başlamışam. Mən görürəm ki, sənin bu sahədə istedadın çoxdur. Allah hər birinizə can sağlığı versin. Çox sağ olun. Fərqənə mənimə sizə sonsuz təşəkkürüm var. Bu günləri, bu tədbiri hazırladığınıza görə. Mən çox danışmaq istəyirəm, ürəyim dolu da. Amma ki, valla inanın ki, o qədər mən təsirlənirəm, o qədər duyğulanıram ki, Allah cəmi şəhidlərimizin məqamı uca eləsin. Onlar zaten rəhmətdədirlər, mən onlara rəhmət deyə bilmirəm. Çünki biz özümüz şəhidlərdən rəhmət istəyirik. Rəhmət istəyirik ki, o şəhidlər bizə rəhmət etsinlər. Haqlarını bizə halal eləsinlər. Qoy onlar bizi bağışlasınlar. Bu günləri mən Əfqana demək istəyirəm ki, oğlum, bu cür həqiqətən də sən zirvədəsən, sən ucadasan, sən dedikün kimi oğul oldun mənə. Həqiqətən də sən mənə elə oğul oldun ki, sənin adın gələndə mən həmişə istər-istəməz başımı dik tuturam. Əfqan özüm əlmişdi ki, ana mən sən elə oğul olacaq ki, həmişə adın gələndə fəxt edəcəksən mənə. Bu günlər oğlum, mən sən qarşında baş əyirəm. Bu günlər hamı sənə görə məni dünənəcəm, mən sıradan biriyidir. Bu gün ancaq hamı qaydırı da deyir, Əfqanın anası gəlir. Bu gün hamı məni hörmətlə qarşılayır. Bu günəcəm, mənim hörmətim, özlü qazandığım hörmətə görə biriyidirsə, bu günəcəm sənə görə məni hörmətlə biriyəm, ne işdir ağrım, ne göndərcən ağrım, böyük işdir ağrım, mən əlmə üçün səni saydım. Thank you.
ölməmişəm. Şəhidlər ölməzdə axı. Ölməmişəm, yaşayıram. Dönüb vətən torpağına, torpağıma qarışmışam. Sarılaraq bayramıma, bayramıma qarışmışam. Mən şəhidəm, ölməmişəm. Külək olub qarışmışam vətənimin havasına. Cismim keçib bu həyatdan. Ruhum hər an sizinlədir. Şirin bir xəyala dönüb, kim ki mənə arzulayır, tez gəlirəm yuxusuna. Mən şəhidəm, ölməmişəm. Şeirlərdə, qəzəllərdə yaşayıram. Rəsimlərdə, filmlərdə, əsərlərdə yaşayıram. Xalqımın qəhrəmanıyam. Heç zaman unudulmuram. Könüllərdə yaşayıram. Mən şəhidəm, ölməmişəm. Şəhidliyə ucalmışam. Yerim cənnət. Nə olsun ki, cismim keçib bu dünyadan. Nə qədər ki, var bu dövlət, nə qədər ki, var bu millət. Necə ki, xalq şəhidinə boyun hörmət. Demək, unudulmamışam. Demək, hələ yaşayıram. Ana borcu, hak borcu, ayağı altı cənnətdir. Ölümünlə anadan da götürmədiyin minnət şəhid. Bizim bayrağımız şəhid, bizim dövlətimiz şəhid. Yıxılmaz deyilsin bir zaman, ola bilsək sən də şəhid. Alnımıza yazılıbdır, al bəndə adı şəhid. Yusufundan çarpmışsan, o dünyadan yalı şəhid. Halkı yumruğa çevirən, düşməni yıxıb devirən. Qəlbi millət üçün döyünən, qəlb duranda olan şəhid. Sən Hüseyin övladısan, mübarizin qardaşsan, balaqların sirdaşsan, əsgər şəhid, general şəhid. Dünən gecə düşmən növbəti dəfə atəşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Yeah.
ki ağlama. Canım, canım sevgilim, bağışla beni, seni tek koydum. Vatan, vatan sağ olsun. Vatan, vatan sağ olsun. İnan ki sensizlik yaman çətindir. Necə yazışaq ki biz yoxluğuna? Qələbə sevinci yaşatdın bizə. Ey şəhid, əyilib başın qurma. Ey ki sən artıq yüksəklərdəsən. Bizim tək insanlar heyrandır sənə. Köçərək dünyadan cavan yaşında çatdın insanlığın ən zirvəsinə. Bu fani dünyaya aldanmadın sən. Bizim gözümüzdə uzacaq oldun. Bizlərə bu fani dünyalı olan Allahın önündə uzaq oldun. Sən öz günlərinlə tarif yazmışsan. Heç nədən korkmayan ürəklər sən. Bu yurtdan düşməni özüm qorumsam, azaddır torpağım, axın dolaqqam. Təsvirdə ikinci vətən müharibəsi qazilərin iştirak edir. İndi isə sözü müharibə işlərinin iştirakçısı Əliyev Abdullayı verir. Dəyərli şəhid valideynləri, anaları, əziz silahdaşları, hörmətli məktəb kollektivi hərinizi salamlayıram. Anamızın çıxışından sonra çıxış eləmək həqiqətən də çox çətindir, həddindən artıq. Çünki insanın içində elə şeylər keçir ki, deyiləcək bir söz bıraxmır insana. Amma həyat davam edir. Bu bir daha onu sübut edir ki, bizim şəhidlərimiz boş yerə həyatlarını qurban vermirlər. Bu günləri biz yaşayırıqsa onlara borcluyuq. Siz valideynlər, biz canlı şahidlər. İllər keçəcək, yenə onlar bizim xatirələrimizdə yaşayacaq. Biz onları yaşatmağa borcluyuq, mənəvi borcumuz var onlara. Əfqanlar yetişəcək, Sabirlər yetişəcək, Kamranlar yetişəcək və adları, yüzlərlə, minlərlə olan qardaşlarımızın adı yenə yetişəcək, amma onların yerini heç kəs verməyəcək və heç nə verməyəcək. Bugün biz burada dururuz, danışırıq, içimizdən qara qanlar axsa da. Çünki biz elə şeyləri yaşamışıq ki, onu heç kəs və heç nə başa düşməz və ki, anlamaz, çünki o çətin bir şeydir, onu yaşayan insanın özü bilir. Mən bilirdim ki, Əfqan su qovuşan istiqamətində şəhid olub. Çünki mən özüm də həmən istiqamətdə olmuşam. Bizim qardaşımız, dostumuz ilkində həmən istiqamətdə olub. Su qovuşan Füzulidən sonra ikinci ən çox şəhid verən bir bölgədir. Çünki oranın vahid yüksəlikləri ermənilərdir. Ən pis cəhbə xətti imirli tərklərdən keçir. Mən 13 ilə yaxın tərtlərdə xidmət eləmişəm, oranın bütün ərazisi bozulsun ki, tanıyırdım. Çox çətin bir ərazidir. Düz ərazidir, erməni dostur yuxarıda. Bütün bu ayrı yüksəliklər onlardaydı. Bu günləri mən çox danışaram o günlərdən, amma ocağına yığışdığımız Arbatan kəndi tam orta məktəbi, ocağına yığışdığımız Əfqan Hüseynov, ocağımıza yığışdığımız əziz anamız, möhkəm olun, səbirli olun. Övladınızın yerini verməsəydə bizlər varıq. Övladınızın yerini verməsəydə başqa qohumlarınız var, əzizləriniz var. Düzdür, onu sizə bir təsəlli olmayacaq, amma yaşamalıyıq, məcburuq. Çünki onları yaşamalıyıq biz. Allah bütün valideynlərə səbir versin. Digər silahdaşlarıma can sağlığı, uzun ömür arzulayıram. Qoy onlar öz şəhidlərimizi yaşasınlar ki, gələcəkdə burada olan bütün övladlarımız onlara baxıb, onlardan dərs, ibrət götürərək öz vətənin torpağına candan artıq sevsin.
Biz uzağa öz torpaqlarımızı size tam şekilde verdik. Sizin de borcunuz hemen torpaqları koruyup, özünden sonra gelen nesillere ötürmeyimizdir. Bayağıları video çak getdiği anda kızımızın gözünden iki damla yaş geldi. Ben biraz dikkat edeyim insanım böyle şeylere. Bu gösterir ki, hakikaten de geleceğin nesli yetişir. İsteseydi, istemeseydi. Ama onların içinde vətən yargısı olmalıdır. Övladlarımızı o yöndə böyütməli. Biz demirik ki, övladlarımız şəhid olsun. Biz istəyirik ki, sadəcə olaraq təmənnəsiz olaraq öz torpağını sevsinlər. Torpaq mənə sənə heç nə vermir. Torpaq sənə mənə heç nə verməyə də borclu deyil. Sadəcə olaraq sən o yaşatmalısan. Bir vətəndaş kimi, bir Azərbaycanlı kimi, bir torpağını sevən insan kimi. Çox danışmaq olar, vaxtınızı almaq istəmirəm. Danışdıqca insan söz dəyərinə düşər. Allah şəhidlərinizə rəhmət edəsin. İndi isə sözü tədbirimizin qonağı Uğur Yolu Federal Sarkı təsisçisi 15 Şah Məlisi Azərbaycan Yazılar Dilinin üzvü Rasiyyə Çamil kızımıza Mən də hər bir kəsi salamlayıram. Burada analar hər biri mənim üçün çox doğmadır. Hər birinin qarşısında baş əyirəm, əllərindən öpürəm. Qəhrəman, iki doğulları dünyaya gətirən qəhrəman analar. Allah sizlərə bolluca səbir versin deyirəm. Vətənpərvərlik ilk öncə ailədən, sonra isə məktəbdən başlayır. Bəli, məktəblər üzrə müəllimlər əlimizə qələm verib, ana, vətən sözünü yazmağı öyrədir. Ananı, vətəni sevməyi öyrədir. Mən Arbatan kənd orta məktəbinin direktoruna, bütün müəllim kollektivinə, şagirdlərin hər birinə öz təşəkkürümü bildirirəm. Uğur Yolu TV.az saytının adından. Bugün mənim üçün çətin də olsa həqiqətən qürurludur. Mənim gücüm bir şair kimi qələmimə çatır. Mənim gücüm qələmdir, silahım qələmimdir. Çalışıram ki, yazıb yaradım gələcək nəsillərə bir damla da olsa mənim də əməyim olsun. Bax, bu qəhrəman oğulların haqqında nələr isə yəni ötürmək. Bu, bütün yazarların elə hər birinin bir vətəndaşlıq borcudur. Bugün mənim bir ilk, deməli, 15-ci kitabım çıxıb, hələ təqdimatı olmayıb. Mən onu ilk dəfə bu məktəbə hədiyə eləyəcəm. Hələ bizim analarımız da bu kitabı oxumayıblar, bilmirlər içində kimlər var, kimlər yoxdur. Bu kitabı da mən istədim ki, ilk Əfqanın yəni anım tədbirində məktəbə hədiyə edeyim. 8-ci sinifin şagirdləri, adını daşıdığınız Əfqan adına çalışın, hər zaman layiqli olun. O elə bir oğul olub ki, yəni mən Xoşgül anayla çox söhbət eləmişəm, çox danışmışam, çox zəhmətkeş, vətənpərvər bir ailənin övladı olub. Siz də çalışın, o oğulun adına layiqli bir davamçılar olun. Bundan sonra ölkəmizdə müharibə olmasın. Bundan sonra dava, qan, məşəqqət görməyək. Bax, Əfqan kimi oğullarımız ona görə şəhid oldular ki, siz övladlar gələcəyə firavan bir həyat qurub, firavan cəmiyyətə yararlı bir övlad kimi böyüyəsiz, bir övlad kimi yetişəsiz. Xoşgül ana, öpürəm sizin əllərinizdən. Allah sizə bolluca səbir versin. Əfqan tək sizin yox, hər birimizin övladıdır. Əvvəllər Əfqanı qonun qonşu qohumlar tanıyırdı, indi bütün Azərbaycan tanıyır. O oğullar ki, Əfqanın insanında Ali Baş komandanın bir çağrışına dəmir yumruq oldular. Xalq, millət birləşərək 30 ilin həsrətinə son qoydular. O oğullar ki, vətən dedilər, ana dedilər, torpaq dedilər. Şəhidlərimizə şahidlər olan canlı şəhidlərimizi, bax bu vətən oğulları. Əzalarını, qollarını, gözlərini şəhid verdilər, şəhid qardaşları kimi. Biz bugün sizlərlə qürur duyuruq, vətənin iqid oğulları, aslan oğulları. Var olun hər biriniz. Yaşasın Azərbaycanımız, yaşasın şanlı ordumuz, Ali Baş komandanımız. Hər zaman xalq birlik olaraq Ali Baş komandanın ətrafında birləşdi. Bugün Doğma Qarabağımızın hər bir guşəsində, Xankəndində, Şuşada, Xocalıda üç rəngli al bayraqlarımız dalğalanmaqdadır.
Allah hər birinizin yolunu açıq eləsin, gələcəyin, yəni əfqanlarısınız siz hər biriniz. Gələcəyin hər biriniz sabirlərisiniz. Emirləri, Kamranları, Familləri, sadiqlərisiniz, Mirmuratları, Nurlanlarısınız, bir-bir adlarını çəkə bilmədiyim yiğit qəhrəman oğullarsınız hər biriniz. Mən sizlərə məktəbin bir daha rəhbərliyinə, bütün kollektivinə öz təşəkkürümü bildirirəm və Əfqanın adını daşıyan sinifin müəlliməsini bura dəvət etmək istəyirəm. Bax, burada bir neçə elə Salyan rayonunun şəhidlərinin də xatirəsi əbədləşib. Bunu mən Əfqanın sinifinə hədiyə edirəm. Bu kitabımda isə Şəhidlə Şəhidəm kitabıdır. Bu kitab da Salyan rayonunda çox möhtəşəm təqdimatla təqdim olundu ailələrə. 22-yə yaxın İqid, Salyan İqidlərinin xatirəsi, bax, bu kitabda var. Bu isə mənim yeni işıq üzü görən 2 gündür kitabdan çıxıb nəşr olunub. Yenə burada da 15-dən çox Salyan İqidləri var. Mən də bu kitabı sizə hədiyə edirəm və inanıram ki, şagirdlər sevə-sevə bu kitabları oxuyacaqlar. Çox sağ olun. Və bir İqid qəhrəman oğlunun anasına da mən bu jurnalı gətirmişəm. Sabir Salahovun anası. Zəhmət olmasa sevgili ana. Mən sizlərin hər birini çox sevirəm. Mənim dəyərli analarım. Sizin övladlarınız, sizin oğullarınız mənim doğulub boya başa çatdığım doğma Qarabağımı azad ediblər. Sizin övladlarınız mənim arzularımın, xəyallarımın puç olub qaldığı 30 il həsrətində yaşadığım doğma Qarabağımı mənə bəxş eləyirlər. Bugün biz bir gözümüz gülür, bir gözümüz ağlayır, amma indi ağladığımız gözyaşlarımız sevinç gözyaşlarıdır. 30 il öncə ağlaya-ağlaya tərk elədiyimiz evlərimizə biz bugün sevinç gözyaşları ilə qayıdırıq. Sabir kimi oğulların sayəsində, iqid qəhrəman şəhidlərimizin sayəsində Allah sizləri var eləsin, qarşınızda baş əyirəm, qəhrəman oğul valideynləri. Və mən sonda elə zəfərimizə həsr etdiyim, zəfərimizə, Azərbaycanımıza həsr etdiyim şeirimdən bir bəndi söyləmək istəyirəm. Doğma Qarabağım olub Al-Ervan, ələnlər oxuyur düşmənə meydan, Ali Baş Komandan qürurla deyir, zəfərin mübarək can Azərbaycan. Zəfəri bizə yaşadan, iqid qəhrəmanlarımızın hər birinə eşq olsun. Yaşa Azərbaycanım, Qarabağ Azərbaycandır. Sözünü təhsilimizə gələb şeyh anılarınıza verir. Tədbirdə iştirak edən hər kəsə salamlayıram. Əziz müəllimlər, uşaqlar, qazi babalarımız, oğullarımız, hamısı salamlayıram. Tədbirdə təşəkkür edirəm müəllimlərə, tədbirdə təşəkkür edirəm müəllimlərə, uşaqlara 8 besini deyilsən, 8 besin üçün çox sağ olun uşaqlar. Belə bir tədbirdə, belə bir çıxışlar elədiniz, bizə kövrətdiniz. Qazi babalarıma və mühabbət praksisi oğullarınıza Allah sizinlə canınızı sağ eləsin. Var olasınız həmişə. Siz də şəhid babalarımızdan bir yerdə şahid olmuşsunuz. Siz bizim babalarımızın necə vuruşub, necə burada can verməyinə şahid olmuşsunuz. Biz sizləri görəndə daha da, siz danışanda daha kədərlənmiyik. Həmin günləri xatırlayırıq bizdə. Allah sizi var eləsin, Allah canınızı sağ eləsin. Mən hər zaman deyirəm, müəllimlərə də öz təşəkkürümü bildirirəm ki, bizim balalarımızın yaşamağında, yaşatmaqla, balalarımızı çox gözəl yaşadırlar. Mən çox həyəcanlıyam, çox alın. Xoşgül bacım danışdı, Allah sizə səbir versin, Əfqanımızın ruhu şad olsun. Əfqanımızın timsalında bütün şəhid balalarımızın ruhu şad, məqamları ucadan uzaq olsun. Yenə çox təşəkkür edirəm. Mən də bu tədbiri təşkil edən məktəb direktorunu, onun kollektivinə, şagirdlərimizə üç təşəkkürümü bildirirəm ki, bizim şəhidlərimizi həmişə dəyərli tuturlar. Əfqan körpəliyindən mənim gözümün qabağında böyüyən övladlardan biri olub.
Qoşqun çox zülümlə böyüdü olaraq, həqiqətən çox zülümlə. Şəhidlərimizin hamısı çox zəhmətkeş ailədə böyüyən uşaqlar var, bunu hamımız bilirik. İstər ataları, istər anaları min əziyyətlə bala böyüdüblər. Amma elə torpağı da sevən o həmin kəsirin balalarıdır. Əfqan körpə vaxtından zəhmətə, əziyyətə qatlanan uşaq oldu. Əfqanın atası xəstə oldu, xəstə yatdı. Xoşgül işləməyə məcbur oldu. Körpə balaları ilə bərabər əziyyət çəkərək Hüseynin dava dərmanlarını almaq üçün olan həyatı danışdı mən. Onlar o qədər əziyyətdən böyüdü ki, Xoşgül, həqiqətən. Əfqan həqiqətən də tərifə layiq, hər xoş deyilə biləcək bir övlad kimi böyüdü. Allah bütün şəhidlərimi məqamını ucadan uca eləsin, ruhları şad olsun. Mən şəhid Kamran Quniyevin anasıyam. Mən bütün şəhidlərimlə fəxr edirəm, qazi olanlarla fəxr edirəm. Azərbaycan deyəndə birinci şəhidlərimi, sonra qazilərimizi fikirləşirəm. Çünki bu qəhrəman olanlar olmasaydı bizim Azərbaycanımız, Azərbaycan olaraq hər yerdə özünü tanıda bilməzdi. Bizim bugün Azərbaycanımız bütövdürsə, bayraqlarımız yüksəkdə dalğalanırsa, o şəhidlərimizin sayəsində, bu qəhrəman, o həmişə mənə hərbi geyimdə uşaqları görənə deyirəm, sizin geyimizə qurban olun. Çünki böyük həvəslə baxıram olaraq, böyünə, qürur yerimdə olar mənim, an yerimdə olar mənim. Allah sizləri qorusun, mənim şəhidlərimin şahid balalarım. Allah sizlərə sağlam ömür versin. Allah bir daha bizim torpağımıza müharibə adını gətirməsin. Azərbaycanımız bu qara buludan uzaqlaşsın tezliklə, inşallah. Şükür Allahımıza bütün torpaqlarımız alır, bir qısa yerlər qalıb, onlar da inşallah sülh yolu ilə alınar. Allah heç bir anıya şəhid anası adlı qismət eləməsin. Şərəfli addır, amma çox ağır addır, çox çətin bir addır. Övladın haqqında söz yox, bizim balalarımız şəhidlər deyil, yaşayır. Amma onların xəyal kimi, yuxu kimi biz elə bilirik. Mən həmişə deyirəm Aykana, sən yuxularına gəlmişsin bala, xəyal edirəm bala, sən hiç həyatda olmamışsan bala. Sən nə tez belə həyatdan doyduz, getirir. Bizim körpə şəhidlərimiz çoxdur. Yanında duran bu anaların övladları subaydı. Amma mənim balamın iki dənə balası qaldı. Ümid, Tuna. İnanın ki, Tuna ilə yaşamaq o qədər çətin. Ümid atasını az müddətdə olsa gördü. Tuna amma inanın ki, atasını axtarır. Anası bir acılarım, bir atam gəlsin işlə deyəcək. O uşaq hələ ümidlə yaşayır. Yəni bu həyatı hər gün yaşamaq biz analar üçün nə qədər çətindir. Bir Allahımız bilir ki, bu analarımız dəqiq bilirlər ki, biz nələr çəkilir. Çünki biz hər gün, biz o yaşayan ölülər oluruq, biz onlardan oluruq. Onlar qalalarımız cənnətə getirən, amma bizə cəhənnəmi yaşadılar. Övlad etkisi çox ağır dəhdir, çox, çox. Mən həmişə deyirəm, nə atadır, nə anadır, nə bacadır, nə qardaşdır. Övlad canından can alayıb gedir, apardırlar. Allah heç bir atyalanı o acını yaşatmasın. Burada şəhidimin qardaşı var, bacısı var. Onların səbirini yiyirəm. Mən onlara baxanda Allahımıza and olsun, ana da olsun, biz onlara baxanda da xəcələt çəkdik. Çünki onların da ürəyində qardaşı da var, qardaş yarası var. Mən dünənləri Arbatana gələndə mən oğlum da, Kamranın da adım məktəbi sinifdaşıyır, dördüncü sinifdaşıyır. Fəxr edirəm o sinifdərə gələndə. Bəli, biz fəxr edirəm, bizim innən belə fəxri yerimiz, bax, bu şəhidlərimizdir, bu balalarımızdır. Bizə bunları eləyirsiniz. Az da olsa bizə o qədər təsəvvür olur ki, bizim balalarımız yaddan çıxmır, unudulmur. Bu yolda ən ağır yük müəllimələri, şagirdləri, müxbir işçilərimizin, kameramanlarımızın, bir də şahid olan balalarımızın üzərinə düşür ki, onlar şəhidlərimizi unutmağa qoymasınlar. Qeyd-qeydə qazilər, yəni təhvil edirə, islam etdi bu çıx gənclərə. Gənclər də bu Azərbaycanı qorumağa bacarsınlar. Şəhidlərimiz kimi qəhrəman olsunlar, amma şəhid olmasınlar, şahid gəlsinlər. Allah torpaqlarımızı qorusun, ordumuzu qorusun, bütün əsgərlərimiz sağ-salamat evinə dönsün inşallah. Allah şəhidlərinin qardaş və bacılarına xoş günlər, bəxtələr günlər nəsib eləsin. Kədərlənsiyyə günləri burada bizə, sizlərə bir şan xəbərlə deməliyəm. Bizim sabir balamızın qardaşının həsanının
şükür o evdə xoş günlər keçiriləcək. Cəlil balamızın Xəlilin qardaşının həsanı, Üsalımızın qardaşının şanlıdır. Əhqanımız inşallah yoldadır, əhqanımız gəlir inşallah. Onlarla biz fəxrini, kəsəli yerimiz olar bizim. O gün olsun, bu xoş günlərdən rəvan balamıza da nəsib olsun inşallah. Yəni bizim də təsəli yerlərimiz bulardır. Biz balalarımızı şükür yerləyirmişik, nəvələrimiz var. Allah nəvələrimizə bizim xoş günlər nəsib eləsin. Əmanətlərimizi qorusun biz analara, biz bacılarımıza. Xoş gün sənə, ümumatdan Allahdan səbir edirəm. Bundan başqa dərimizdən heç nə gəlmirik, olsuzlar. Elə bir-birimizi anladamada yaşayırıq həyatımızı. Yalandan səbir, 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 amma övlad səbir yeridir. Həqiqətən yeridir. 4 gündür biz o həyatı təkrar yaşayırıq. Biz için il keçmir. Hər gün acılaşır ağrımız. Yenə də mən başınızı ağrıqmıram. Qazi babalarım, veteranlarım, Allah sizləri qorusun. Sizlərə sağlam ömür versin. Bizim Azərbaycanını Azərbaycan edən siz oğullarsınız. Vətənimin qeyrətli oğulları. Allah sizləri qorusun. Yenə də bayrağımız yüksəklərdə olsun, heç vaxt deməsin. Bizim şəhidlərimiz, qazilərimiz Azərbaycanı hər yerdə tanıtırdı. Yəni bizim oğlanlarımız canını verə, vətəni verməz. Biz analar həmişə deyirlər ki, cənnət anaların ayağının altında. Amma biz hamımızın bilib-bilmədən elədiyimiz günahlarımız var. Allah biz anaları, ataları, günahlarımızı olursa da bağışlasın. Bizim bir arzumuz var, heç olmasa o dünyada balalarımızla görüşməyi bizlərə nəsib eləsin inşallah. Allah hamımızı qorusun, Allah dünyanı qorusun, Azərbaycanını qorusun, millətini qorusun, oğlunu qorusun. Azərbaycanının qəhrəman oğullarını qorusun, qəhrəman masinik oğullarını qorusun, qəhrəman oğullarını, qəhrəman valideynlərini qorusun. Biz balalarımızla fəxr edirik, həqiqətən fəxr edirik ki, bu torpaqların 30 ili həsrdən nöqtə qoyan oğlanlardan biri də bizim balalarımızdır, fəxr edirik. Amma övlət anısı biraz canımızı çox yandırır. Yenə də bacılı bacılarına da verir, amma bu bizim mehribancılığımız əlimizdən almasın. Balalarımız bizi çox mehriban elədi. Həqiqətən, doğma bacılı qardaş üçün bizim arka buradır. Biz bunlarla nəfəs alırıq, həqiqətən. Bir-birimizin bir cür səsini eşitməyəni çox darlıq olur. Razıya qızım, sənə sonsuz təşəkkürümü bildirirəm. Sən bizim şəhidlərimizin qələmi ilə şəhidlərimizin həyatını yazan bacısısan. Allah sənin uğurlarını qol edəsin, biz səni nəfəq edirik. Sən Bakını yox, sən yanımızın qızısan. Allah səni qorusun, bütün şəhidlərini dəyək edənlərin hamısı Allah qorusun. Şəhidləri yandan çıxardanları, kim isin, kimə qora bu torpaqda yaşadılar, unudanları da bu torpaqda gəzmək haram olsun olaraq. Yəni şəhidləri unutmaq olmaz. Allah unutdurmasın, yəni gözəl dövlətimiz var, şəhidləri unutmaq, ömür heç kimə. Var olsunlar, sizlərə də təşəkkürümü bildirəm, çox danışdığınızda üzrünü hesab edin. Bəlkə yazar bizə qədər yaza bilməz, o qədər danışarıq ki, Allahın vaxtımız belə çatmaz. Yəni, ürəyimiz o qədər doldu, övlad həsrəti, övlad acısı, deyilən sözlər, ahirələr. Yəni, çoxdur. Allah Əfqan balamızın məkanı cənnət edəsin, onun timsalda bütün şəhidlərini, Azərbaycanın yerinə yurdunu asılı olmayan bütün şəhidlərini, məkanı cənnət ruhları şad olsun. Biz də ana olaraq o şəhidlərin qarşısında baş əyirik, ölənə qədər olaraq qorxuyur. Onlar bizlərə bir damla qanlarını havalayasınlar. Çünki biz onlar qarşısında həqiqətən çox qorxuyur. Diqqətiniz övrə hamıza təşəkkür edirlər, Fərqana məlum sizə təşəkkür edirlər. Şəhidə gözəl dəyər verir bizə görə. Şəhidə dəyər verir, Allah da mükafatı verər inşallah. Var olun, Allah sizlərə qorxsun. Mən də hamımızı salamlayıram, bu tədbiri təşkil edən müəllimlərə, direktorlara öz təşəkkürümü bildirirəm. Bugün biz Əfqan balamızın tədbirinə yığışmışıq, xoşqulamıya çox səbir diləyirəm. Arzu ana öz sözünü dedi, çox həyəcanlıyam, deməyə çox sözümüz var, amma adam çox həyəcan keçirdi deyə bilir. Allah şəhidlər bizi məkanı cənnət eləsin, biz analara da çox səbir versin, sözünü versin inşallah. Yəni, Məryəm ana özü demədi, Tamir babamızın anasıdır, qəhrəman oğlumuzun anasıdır, indi sözü ilə Demir babamızın anasıdır, onun da bölümdə qəhrəman oğlanlarımızdan biri olan Sabir babamızın anasıdır. Mən də Qarabağ ordeni, Qaya 11 ləqəbli baş leytinant Emil Əsədovun anasıyam.
İlk öncə hamınızı salamlayıram, tədbir iştirakçılarını salamlayıram. Çox sağ olun ki, məktəb kollektivi gözəl bir tədbir təşkil eləmişsiniz. Tədbir bizim üçün çox çətindir. Həqiqətən də bu tədbirlərdə iştirak eləmək çox çətindir. Sonsuz çətindir bizim üçün, ağırdır. Evlad bizi elə bir ağır etkilir ki, deyiləsi bir şey deyil. Yəni bunu şəhid anaların təsdiq edir, yanında mən gözəl bazılarım, anaların hamısını təsdiq edir. Çox çətin bir şeydir. Emir də Xocavən uğrunda gedən döyüşlərdə şəhid olur. O həmişə evdə biz telefonla danışanda həmişə ermənilərə şərəfsiz adlandırırdı. Deyirdi, şərəfsizlərin nəslini kəsəcəmdən. Doğrudan da Emin müharibədə çox qəhrəmanlıq göstərdi, həqiqətən də. 44 günlük müharibənin 42 günlük döyüşdü Emin. Noyabrın 7-si şəhid oldu, noyabrın 9-unda torpağa tapşırdı Emin'i. Bu sözləri demək məhzib çox acıdı, çox çətindi. Doğrudan da çox həyəcanlıyıq biz. Allah xoşgül bacına sonsuz səbri arzulayıram. Xoşgül bacının timsalında, yanında dayanan bütün analarına, şəhid bacılarına, yarlarına, qardaşlarına, hamısına sonsuz səbr arzulayıram. Həqiqətən də çox çətindir bizim üçün. Allah şəhidlərimizin məqamını ucaq ruhlarını şad eləsin, qazilərimizə də can sağlığı versin. Onlar bizim canlı şəhidlərimizdir. Evimizə gəlib bizi ziyarət edəndə doğrudan da biz qazilərimizə fəxr edirik. Onlar danışdıqca İstər-istəməz balalarımız yanımıza düşür, onların necə döyüşdüklərini, əziyyət çəkdiklərini. Bu gün biz varıqsa şəhidlərimizin hesabında yaşayırıq. Allah bizə bol səbir versin, qazilərimizə də can sağlığı versin. Çox sağ olun, Mehman müəllim, həmişə dəyər verirsiniz. Raziyə bacı, Allah sizi var eləsin, gələmiz iti olsun həmişə. Salyamızın həmişə fəxrisiniz, gəlirsiniz. Çəkirsiniz, yaşadırsınız şəhidlərimizi, Allah hamımızdan razı olsun, şəhidə dəyər verənlərdən Allah razı olsun, dəyər versin, mükafatın versin. Çox sağ olun. Mən də şəhid Sadiq Zahidin anasıyam. Sadiq bu məktəbin şagirdi olub, bütün tədbirlər ərzində həyəcanla iştirak edib. Məktəbimizin direktoru Aytən müəlliməyə, zavuçumuz Güllər müəlliməyə, Ayna müəlliməyə, bütün müəllimlərimizə öz təşəkkürümüzü bildirir. Bu məktəbi bizim həyəcanlıyam. Çünki Sadiq bu məktəbdə oxuyur. Bu at zalında Sadiqin o qədər xatırı var. Xoşgül, Allahdan sənə çoxlu səbir arzulayıram. Biz bugün Əfqan balamızın tədbirinə yığışmışıq. Şəhidlərimizin ruhu ucadan da ucaq olsun. Sadiq 44 günlük müharibədə iştirak etməmişdi. O orada hələ məktəbli idi. Sadiq 2021-də əsgərdir. 2022-ci ildə təxribatda. Sadiqin əsgərliyi qurtarmışdı, 17 günü qalmışdı. Sadiq təxris olmuşdu. Arzusu yarım qalan balamı verin mənə. Bədəni yaralanan balamı verin mənə. Böyüdüm körpə kimi, saxlayım onu yenə. Alın balamın qoxusun, sonra yatar yuxusun. Şəhidim aylar, geçsə də illər, sağalmaz. Danışın, yəni ki, mən bunların evində olanda anası göstərdi, dəftərdə qeyd edilmiş Sadiq ilə danışdığı hər günü. 17-ci günündə şahid Sadiq balamızın xəbəri çıxdı. Bunu biz danışdığını acı danışırıq. Düzdü, çox acıdır övladın acı xəbərini duymaq. Bütün ailələr istəyər ki, övladı ilə həmişə fəxr eləsin. Sözü biz fəxr eləyək. Əksinə bizim övladlarımız daha yüksək zirvələrdədir. Amma itkisi biraz çətindir. Biraz deyəndə çox çətindir, yəni canımızı yandırır, canımızı çox yandırır. Yəni onu da deyim, bu
deyiləsi bir şey deyil, kimisə valideynlər onu gözəl bilərlər, ailə sahib olanlar. Çünki acı uşaqlarının binamızı bir yerə ağlayanlar nə hissə keçirdirlər. İndi görün ki, zülümlə övladı böyüləsən, deyək görək yola salasan, qutuda qarşılayasan. Bu nə qədər ağır bir şeydir. Bunu biz yaşamışıq üzəri, Aytan əlmə. Sizə sonsuz təşəkkürümü bildirirəm. Bu məktəbi, gözəl məktəb elədiyinizə görə. Mənim oğlum da burada idman yarışlarında çox iştirak edir Kamran. Onu dəqiq bilərsiniz, valibolda ya da futbolda çox iştirak edir. Gəlib bura, Arbata məktəbində iştirak edir. Yəni ki, bu məktəb mənə çox əzizdir. Mənim özüm də uşaqlığım bu məktəbdə keçir. Əhməd müəllim, Allah rəhmət eləsin onu. Gözəl direktor idi, gözəl insan idi. İndi hesabı sizdə də Aytan müəllimə. Allah uğurlarınızı böyle eləsin. Sizin kollektivə təşəkkür edirik və biz anılar adından. Bizim balalarımızı dəyəri tutduğumuza görə, var olasın. Allah canımıza dəyməsin. Yəni şəhidi həqiqətən unutmaq olmaz. Bizim qan yaddaşımızdır biz valideynlər, amma zəfər şəhidləridir bizim balalarımız. Neçə 32 il həsrətimizə son qoyan oğullardır bizim balalarımız, bizim şəhidlərimiz. Yəni mən bizim balamız deyəndə mən tək öz oğlumu demirəm, əstağfurullah. Azərbaycanımın nə qədər şəhidi varsa, hamısı mənim oğlumdur, mənim övladımdır, mənim acımdır, mənim dərdimdir. Çünki hər bir ananın nə çəkdiyi biz ananı çox gözəl görürük. O anı biz hər gün yaşayırıq. Balalarımızın xoş günü olur belə. Biz göz yaşlarımızı gizlədirik balalarımızdan ki, onlar görməsin, bizim canımız çox yanır. Yenə deyirəm, Allah sizlərə kömək olsun, səbir versin. Valla bizim təsəlli yerimiz var, belə tədbirlər edirsin ki, çox qürur sizi gecirdir ki, balalarımızın zəhməti ədər getməyib. Şəhid olsalar da bilirik ki, yada salırsınız bu köpək idamlar, balalarımızın qəhrəmanlığını bilirlər. Sizə təşəkkür edirəm, Aytan müəllimə. Bax, bu sükanı belə saxlayır, bax, belə çox gözəldir. Var olasın, sizə minnətdar ol, biz analar adından təşəkkür edirik, sağ olun. Allah bir balasın. Amin. Hər gün üzrünə mətəbdirəm. Çox sağ olun, dəmətinizi qəbuliniz gəlmişsiniz. Üzürü sayın, mən bugün nəyə səbəblər var idi ki, nəyə ilərməm etdiyim, ona görə mən biraz gecikdim. Biz üçün qüruldur, böyük bir qürur istəyir ki, şəhidlərimizi yad edirik. Bunlar bizim unutulmaz əzizlərimizi, hər bir bütün şəhidlərimiz üçün əzizdirmiş. Hər birisi bizim qardaşımız, bizim doğmamız, bizim əzizimizdir. Həmçinin də siz analar, onları yetişdirib, boya başa çıxdıran siz analar. Hər bir üzrün əllərindən öpürəm. Təşəkkür sizə düşür ki, o bir övladlar böyümüşsünüz. Biz sizin qarşınızda, sizin elədiyinizin, o vətənə verdiyinizin o övladlarınızın qarşısında bizim elədiklərimiz çox cüzdür, balaca bir şeylərdir. Sadəcə olaraq, bizim də bugün əlimizdən bunlar gəlir ki, sizin ürəyinizi bizə deyək, fərəqlardır ki, övladlarımız unudulur. Nə qədər ki, kollektivimiz yəni birlikdir, birliyimiz var. Biz bu tədbirlərə davam edəcəyik, həmişə olacaq. Şagirdlərimizə, bundan sonra məktəbə götürəcəklər, yeni gələn şagirdlərimizə də biz şəhidlərimizi həmişə xatırladacaq. Gəldiyinizə görə təşəkkür edirəm. Çox sağ olun. İkik bəbəyinin bəbəyləri anlıqsın, sən evə artırsa, evə çasın. Can qəda verdin ki, vətən yıxısız, bayrağa bulunur, vətən şəhidir. Torpağa qan səktir, torpaq olmalıdır, qanın səkiləndir, bu necə qandır. Yazdın ki, Qarabağ Azərbaycandır, sən evə vətənsən, vətən şəhidir. Doğrular o günə şişələr yenicün. Atılar bu halkın düşdüyü gün, boyular üstündən çələnciyəm gülün. Rahat yat, rahat yat, ölməz gülüm. Yaralı aslanam, hələ yatıram, vaxt gələr çalvaram, hələ suram. Adıma zəfərdən şiir yazıram, rahat yat, rahat yat, ölməz gülüm. Sözə 5-ci Vətən Müharibəsi qazisi Murad Orxuzoli Ələşbəd olun. Birincisi, salam aleykum, necəsiz? Siz salamlar, yəni belə şəhid olmaq borcumuzdur. Allah cəhəri şəhidlərimizi rəhmət eləsin. Ruhların qarşısında baş əyək. Bugünləri çox ağır bir gündür. Niyə görə çox ağır etkilər vermişik. Yaxşı qardaşlarımızı itirmişik, doğma əziz insanlarımızı itirmişik. Körpə bağlar, Əfqan, yəni gənc idi. Yenə də çox yaşı yox idi.
sadiq, az yaşı var idi, elə də çox yaşı yox idi. Yəni, belə deyək də, dünya görüşləri yox idi. Amma həmd olsun, bu günlər Azərbaycanı birliyi uğruna getdilər, döyüşdülər. Canı qanı bahasını da olsa ərazimizi bütöv elədilər, bir elədilər. Çox gurur verici bir şey idi. Yəni, bu günləri olar unutmaq olmaz. Allah Kamuranı da əmirəni rəhmət eləsin, şəhid bir mübarək olsun. Bizim o da gözəl qardaşımızdı, ona şəxsən münasibətim olan insan idi. Valla, nə deyim ya, mən yenə də manların qarşısında baş əyirəm, sizin acılarınız yanı təkilməzdə, bir günlə evladı olmayan o dərdi bilməz. Canından canına bir parçada gedir, evlad ağır bir dərddə, hər adam çəkə bilir. Düzdür, qürur verici istə arzuna dediyi kimi. Günlər sənin övladın şəhiddir. Gün şəhid anası kimi səni təqdim edirlər, şəhid atası kimi səni təqdim edirlər və şəhid atası kimi, şəhid anası kimi səni hörmət edirlər. Çağaca əgər deyirlər ki, misal çəkirəm də, Arzu ana, belə deyirlər ki, Kamran anası kimi isə, Kamran Arzu ananı oğluysa, bundan sonra misal çəkirəm deyirlər ki, Kamran anası Arzu. Oğluna görə hörmət edirlər, oğlana görə özün də hörmət vardır, oğluna görə daha da böyük hörmətlər və Əfqanı da həmçinin, Sadiqi də həmçinin və digər şəhidlərimizin. Allah cəmi şəhidlərimizi rəhmət eləsin, yerləri cənnətli olsun, ruhlarla şad olsun. Burada yalnız söz demək azdır da, nə deyə bilərikmiz? Biz yalnız şah, özüm bitən yerdir, burada nə deyə bilərik? Allah rəhmət eləsin, yerləri cənnətli olsun, ruhlar da şad olsun inşallah. Siz Allah, qarşınızda yerdə başa eləm, az da olsa təsəlli verə bilirsə, nəsə gücümüz çatırsa, 7-24 xidmət üzrə. Allah sizləri qorusun. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Sözü şəhid Əfqan Axundovun qarşısına və qarşı sənəsində verir. Əziz kollektiv, əziz mərasim iştirakçıları, bugün mənim bacım xoşluğum doğulu şəhid balamız Əfqanın babanın gününü sayaraqdan gəldiyinizə görə çox sağ olun. Mən sizə öz təşəkkürümü bildirirəm. Bütün yaxınların adından, öz adından minnətdarımı bildirirəm. Əlbəttə bugün çox qürurlu bir gündür. Biz 1993-cü ilin müharibəsi ilə ikinci vətən müharibəsini hələ rəhəndirəndə görürük ki, çox böyük fərq var. Çünki o vaxt keçirilən döyüş, mən deyərdim ki, rəhbərsiz, döyüşsüz, pərakəndə bir döyüş olduğuna görə öz effektin vermədi. Amma ikinci vətən müharibəsində ordu Ali Başkomandanımız İlham Əliyev cənablarının ətrafında bir yumruq kimi birləşərək öz sözlərini dedilər və haqq sözlərini dedilər ki, bu torpaq Azərbaycan millətinə məxsusdur, bu torpaq Azərbaycanındır, əlüzü üzün torpaqdan. Ali Başkomandanımız İlham Əliyev cənabları Xan kəndində çıxış edəndə çox gözəl bir söz vurguladı orada. Dedi ki, o binanı göstərdi, dedi ki, bu binada vaxtı ilə qondarma prezident adı alan, qondarma xarici işlər nazir adı alan. Vəzifəlilər deyirdilər ki, bura bizimdir. Vaxt olacaq, bizim tanrımız Bakının ortasında dayanacaq. Və orada durguladı ki, doğru deyirlər, yanılmadılar fikirlərində. Onların tankları Bakının ortasında dayandı, amma qənimət farkında dayandı. Bizə deyir, gözləri verirlər, biz gəlib Bakının ortasında çay içəcək. O fikirlərində yanılmadılar, çay içdilər, amma harada? Təcridxanada. Təcridxanada çay içdilər. Bu bütün Azərbaycana xor baxan millətlər desinlər ki, Azərbaycan böyük bir dövlətdir. Azərbaycan
basılmaz bir dövlətdir. Mən sözümün sonunda yenə də mən şəhid anaların qarşısında baş əyirəm. Allah sizlərə səbir versin. Bunu deyirik, amma çox asanlıqla deyirik. Fikirləşmirik ki, acizə bir kənd balası yollar. Bircə bir toyumuz üzr istəyirəm itəndə, onu günlərlə qonşulardan soruşuruq. Amma bu bala yetişsindir. Bunu kimdən soruşasan? Bunu kimdən tələb edərsən? Bizim şəhid analarımız əziyyət çəkib yollar böyütdülər və vətən uğrunda döyüşlər yolladılar. Göndərdilər ki, vətən sağ olsun, torpağımız qoydarda qalmasın. Və mən döyüş zamanı bir şəhid əsgərimizin öz nişanlısına yazdığı bir şeiri mən sizin üzrünü yitirmək istəyirəm. Yazdı ki, yazıram bu şeiri orasan agah, döyüşə gedirəm, əlimdə silah. Göydən başımıza od yağır Allah, vətənə borcumu verməliyəm mən. Qarşıda düşməndir, ürəyimdə sən. Bağışla görüşə gələ bilmədim, axan göz yaşını silə bilmədim, bəlkə də salamat dönə bilmədim. Düşmənin başını əzməliyəm mən. Qarşıda düşməndir ürəyimdə sən. Düşmənimi mən anbaan izlədim. Məktub yazıb sol cibimdə gizlədim. Son görüşəm nəzarama səslədim. Ayaq yalın, başı açıq hələsən. Qarşıda düşməndir ürəyimdə sən. Vaxt olar ki, sən də deyib gülərsən. Gəm kədəri ürəyindən silərsən. Ancaq bir zəhmin sənə xayişim var. Oğlum olsa, mənim adımı verərsən, qürurlu ol, qürurundan dönməsən, qarşıda düşməndir, ürəyimdəsən. Yəni, mən bir daha, Raziyyə xanım, sizə də öz millətlərimizə təşəkkür edirəm ki, belə bir gündə bizlərlə oldunuz və bir daha yenə bütün şəhid ailələri qarşısında, ataları, anaları, bacıları qarşısında, bütün yaxınları qarşısında mən bir vətəndaş olaraq baş əyirəm. Allah şəhidlərimizə rəhmət eləsin, bazılarımızə can sağlığı versin. Allah bizim ordumuzu qorusun, Müzəffər Ali Baş Komandamız İlham Əliyev cənablarına Allah can sağlığı versin. Sağ olun, bir qədər söylə minnətlərəm. Teşəkkür edin. Başıma üzümü bələyib gəl yarışından şəhadəti alıbsan ağuşu
təsəlli. Hardan əsdaqı, ayrılıb yeri, axı ananında büküldü belə. Sən ki söz vermişdin, sağ gələcəkdin. Necə arzun qaldı yarım, necə dilək sənsizləşdi. Heç atmayan yaşın kimi, kəkinin baş üstə dilləşdi. Sənsiz qaldı bacın, ana, nakan köçdün bu dünyadan. Hər kəs anır səni bugün, yan eyləyir, ey yəhrəman. Sən şəhidsən, müqəddəssən, unutulmaz bir yerdəsən. Qürür duyur əfqan sənlə, ana torpaq, ana vətən. Vətənə olan sevgin dər, adın ucalı cümbədün. Sən əfqansın, subovşana, bayrağı sandan. Qarabağın başlandı, şanlı zəhər yolumuzu qəhrəman qalısı Şuşa bu gün öz məsələri və ehtişarlığı ilə bütün dünyanın diqqət mərkəzindədir. Qarabağ torpaqlarında düşmən işlərindən son verdi. Müzəffər Azərbaycan ordusunun Şuşada içərli bayrağın sorulması ilə qazanılan böyük qələbədən sonra xalqımızın ən böyük istəyi indi Şuşanın yerdən dirçəlilməsi və bütün göndərişlərimiz insanlığından yerdən qazandırılmasıdır. 44 günlük Şuşanın vətən mühərrəsi sonunda ölkə başçımız Qalib Sərkərdə Cavab İlham Əliyevin Əziz Şuşa, biz qayıtmışıq, biz səninlidir, səninlidir sədəcəyik müjdəsindən sonra bütün Azərbaycan dünya, Azərbaycan xalqının Qarabağ Şuşa sevgisinin bir daha şahid olunur. Məşrəmizin şahidi Alafəddi İbrahimsinənin ifasında Şuşa mahnısını dilərək.
Yad edirlər. Amma bizim şəhidlərimiz ölməyirlər. Şəhidlərimiz yaşayırlar. Bəli, alqışa layiq evladlardır. Çox sağ olun. Sağ olun. Bu...
Salam aleyküm, salam açılıqdır, hər şey qaydasındadır. Uğur olsun qaqa, uğur olsun. Sən niyə belə yedirsən? Buranı çək, buranı çək. O skamika çək. Buranı çək. Həmin o skamika çək. 25 manata başa gəldi orada oturmaq. Mən biləm o lazımı orqanlara yetişəcək bu video. Ona görə deyirəm o skamika çək. Gitlerinle eğilmez başım, Mükeddesli oğluna torpağın daşın. Dillerde dastan olmuşsan, ölmezliğe ucalmışsan, Allah'a emanet ol şehit kardeşim. Dillerde dastan olmuşsan, ölmezliğe ucalmışsan, Allah'a emanet ol şehit kardeşim. Allah'ın emaneti, cennetinin ziyneti, halal et bu zahmeti bizlere şehit kardeşim. Milletinin gireti, yiğitliğin ibreti, halal et bu zahmeti bizlere şehit kardeşim. Vətən oğluna əzizdi hər qarışın, Ellərə örnək oldu bu haq savaşın. Tərlan kimi ötüb keçdin, ən uca zirvəni seçdin, Allaha əmanət ol şəhid qardaşım. Tərlan kimi ötüb keçdin, ən uca zirvəni seçdin, Allaha əmanət ol şəhid qardaşım. Allah'ın emaneti, cennetinin ziyneti, halal et bu zahmeti bizlere şehit kardeşim. Milletinin gireti, yiğitliğin ibreti, halal et bu zahmeti bizlere şehit kardeşim. Gederken Allah'a emanet ol deyip yola salandı, hiç düşünmezdim ki